Səslə salam kanalıma və videomma qoşulduğunuz əziz bəzalarım. Keçən vlodda sizdən səssiz vlog seçimi, səsli vlog seçimi seçim demək istəyirəm, sağ vermişdir. Tafınız da səslə vlog çəkməyimi istədiniz və bundan sonraki vloglarımda inşallah səslə vlog, yəni danışaraq çəkəcəm. İnşallah maraqlı, gülərək izləyəcəyiniz bir vlog olar. Necəsiz? Yaxşısız inşallah. Biz şükür yaxşıyıq. Bu gün həqiqətə dişdim. Hətta dışəndə belə gözəl bir mənzərə ilə qarşılaşdım. Dilərimiz çiçək açıb çox gözəl görünürlər. Belə inşallah xoşunuza gələ bil vloglar. Bu gün bəzi işlərim var, onları görəcəm. Ondan sonra Allahın izniylə ertim dilə getmək istəyirik. Allah qoysa axşama iftar ordulayız. Bu arada qızlar çox həyecanlıyam. Əgərçi nəsə bir danışarkən qüsurum olarsa, indidən üzr istəyirəm. Bir dəfədir. Həbarlar. İndi isə mən yuxarıya qalxım, yavaşıdan başlayım işlərimi görməyə. Sizlərə də xoş izləmələr. Uşaqların yediyi qabları yudum. İndi isə kəsərəm xona mebelimi təmizləməyə. Qızlar, mənim aspiratorum olmadığı üçün xona mebelimdə hər dəfə yemək bişirdicə ləkələr olur və bu ləkələrdə inadçılar əkillərdi. Bir neçə təmizlik vasitəsindən istifadə etdim, amma ki, yenə də hamsa eyni effekti verir. Sürtmədən, ovalamadan getmir. Əyəcə bildiyiniz yaxşı təmizlik vasitəsi varsa, aşağıdakı şərh bölməsində mənə kömək olsanız, yazsanız, bildirsəniz çox sevinərəm. İndi isə mən işləməyə davam edim, siz də izləmədə qalın. Avazlar bunu da deyim, yuxarıda gördüyünüz lampa yoxdur, işıq yoxdur orada. Ə, əlavə bizim çılçıraqlarımız var. Ə, onlar da bizim evimizdə bəs edir, işıqlandırır evimizi. Ona görə də o əvvəl gördüyünüz ə, bunu ə, əlavədir və ləv eləyəcək ehtiyacı yoxdur. Ayaqları mebel silərkən orada görünürdü. Dedim görə izah edim, orada niyədir? onu ləğv eləyəcək yoldaşım inşallah. İndi isə yavaş-yavaş çətirəm günorta yeməyini uşaqlara, ezəkəldin torbası, yəni suyu hazırlamağa. Bu e, türklərin bir suqudur, amma bizim evin ən sevimlisi də yoldaşım da uşaqlar da çox sevir. Mən bu suyu çox damıram, amma onun həqiqətən də bu subu hətta də iki dəfə bişirirəm, qalmır yeyirlər. E, i̇çində nə olduğunu, yəni necə hazırlandığını hər kəs mütləq bilir ə amma yenə də mən içində nə əlavə eləyirəm yenə də deyim. 1 xörək qaşığı dili, 1 xörək qaşığı bulgur, 1 staçanda qırmızı mərcəmə əlavə eləyirəm. Öncedən pomidorla yağlı qovruduqdan sonra ə, bunları da əlavə eləyirəm. Ondan sonra bol da nanə əlavə eləyirəm. Çünki nanəsiz olmur deyə düşünürəm. Hər bir şorbanın, şorbanın da, gözəl gəlin farsında da nəsə mən elə bir əlavə başqa tutlarda da nanə əlavə edirəm. Düşünürəm ki, nanə çorba çox ləzzət batır, dadı yaxşı olur. Belə. Mən də bunu bişirmək üçün Karlımsa abranı. <laughs> hə- Karlıları duydunuz Ələkbərimizi. Kanalımıza abunə olub bəyənməyi Şərh bölməsində fikirlərinizi yazmağı unutmayın. Dostlarımızla, tanışlarınızla bizim kanalımızı paylaşın. Kanalımızın böyünməyinə yardımçı olsanız çox sevinərik. İndi isə uşaqlarla rəsm boyuyuruq. Bizim uşaqlar rəsm boyayarkən, yazı yazarkən mütləq ki mən onların yanında olmalıyam və onlarla bərabər-bərabər yazmalıyam. Yoxsa həvəsləri həmindəki ölür, atılır ya televizora ya da telefona qaçırlar. Ya məndə belədir, ya bəlkə də sizdə belədir, bilmirəm. Amma ki inşallah gələcəkdə uşaqların özləri sərbəst rəsmdə boyayarlar, yazıda yaza bilənlər də stoloya bilərlər. Bunu ümid eləyirəm. Amma indi deyirik, uşaqların yandayam. Belə biz rəsmimizi boyuyaq, biz uşaqlarla vaxt keçirdim. Ondan sonra inşallah yavaş-yavaş hazırlaşıb eltinklə gedək. həbərlər. Biz hazırlaşdıq. İndi isə yola düşürük. Uşaqlarla piyada gedəcəyik. Qaynığım da bizə yaxın olduğu üçün kiçik eltim də inşallah ora gələcək. Yoldaşım da birbaşa işdən çıxıb gələcəkdi. Mən də sizə iftar süfrəsində yeməkləri çaxtığım qədəri ilə çəkib inşallah paylaşacağam. Biz qanimcilər gəldik, 1-2 saat olar. İndi isə Eltim yeməyi hazırlamağa keçdi. Üçbacı hazırlayacaq bizim üçün. Başqa rayonlarda bu yeməyin adına nə deyirlər bilmirəm, amma biz Naxtəvanlar bunu üçbacı deyirik. Bibər, badımcan, pomidor da olması. İçini hazırladı, içindən noxud biləpəsi çəkilmiş ət və soğanı yaxşı qovurub, əlavə də reyhan əlavə etdi. İndi isə bibərləri, pomidoru, badımcanı doldurup bir stəkandan azda su əlavə edib bişirdim. Çox ləzzətli alındı. Dadlıqla yedik hamımız. Əllərinə salıx, Allah ruzularını, bərəkətlərini artır etsin. Hər kəsin səfrəsi də bol olsun. Bizim üçün də əlavədən bizim istəyimizlə çoban salatı hazırladı bizim üçün. Və indi isə biz də kiçik əltimlə yavaşdan başladıq süfrəni hazırlamağa çünki iftara az qalıb. Belə vacalar. Biz yedik, dördük, Allah hərtəsın. Biz də nə görürsünüz sizə qat-baqət artığını Allahımız sizə də nəsib etsin. Allah hər kəsin orucunu qəbul eləsin. Bu günlük bu qədər, hələlik.